O biletidir 150 min dana hududan ne bileyim 6 dolar zaten. Burada ofisdir. Salam dostlar, bugün 2-ci günüdür. Sapa şəhərindəyik. Vyetnamın Sapa şəhərində. Bugün dünən dediyim kimi biraz bulutluqdur, çox bulutludur. İndi çox düzəlib, çox bulutludur. İndi biraz düzəlib. Çünki burada hər bir saatdan bir saata hava 100% fərq edir. Gedirik bir dənə bir kət var ora. Şimdi sizə oradan videolar göndərəcəm. Feylən, hələli. Bura pişik kətləri deyirlər. Pişik kətləri. Cat village. Çox gözəldir. Təqribən demək olar ki bir Qəli Babək tərəfləri kimi bir yerlər. Çox gözəl, çox dərin, dərə çox dərindədir. Gedib qabaqlarda da çox gözəldir, bilirəm videolarına baxmışam, göstərəcəm. Burada da mənim bir dənə bir dostum var, Kurəlidir, bundan tanış olduq. Hi Ibrahim. Hi. Bundan tanış olduq, çox gözəl insandır. Beraber yola idame verilir. I know. 摆渡的运冠，它会顺利到停车场。过来的话，我们会走路200米左右。 Aşağıda abşarlar, belə otaqlar, kafişaplar, belə dərə başacan, saf yol, çox mənzərəli, görməli. Gedək. Bura təqribən Rudxangəliyə də bənzəyir. Ya ki Masuliyə. Masula da təqribən belə bir şeydir. Əlbəttə demək olar ora daha da gözəldir. Gedirik dəriyə tərəf. Abşar da ki burada şarıldayır. Okay. Çok güzeldi. Burada bu hanımın əksini götürürlər. Gəlindir, ya modeldir. Burada zaro zivərlər satırlar. Anvar çini, mini, bilezikler. Hello. Musical instrument of Tiffany wine system, and it's made from bamboo sticks of different lengths and shorts. China is very popular in Southeast Asian countries, and often used with ethnic minority groups among the Hmong people. Hemp is often used in religious ceremonies and community activities such as funerals or festivals. To continue the program, we invite you to enjoy the cat performance by small artists with a very strong play. Nói tiếng Anh thì người ta có thể người ta hiểu. Sao mà đấy? Đợi. Yeah, wait. Just a second.
ayaqlara da özgədirlər. Amma ayaqlar orada qalmasa yaxşıdır. Bunların cəhrəsi ola bilər. Cəhrə. Burada da ki, nahara qonaqsız. Qaza hazır. Burada bu məşələri fikirlə belə pişirirlər, atırlar. Bunlar da buranın göy-gövətləri. Tıptan, nə bilim, qırmızı yer almadan. Bunlar nə mənədir? Kədu təmməli deyər, kədu təmməli. Years ago, we used Chinese characters also. But Okay. Good. Çox gözəl mənzərədir. Vyetnamın Sapa şəhərindən. Fövqəladə görməli. Nerede xanımları? Bax balaca qızlara, gözəl libaslarla, tradisional libaslarıyla Qəza marketinə axşamüstü Sapa şəhərində gedirik. Millət beləsi turist həmləvərdir hər kəs marketə tərəf. Qəza marketidir. Ənva və əqsamı qəzalar burada pişirirlər, satırlar. Necə ki görürsünüz, bir tedadı bizdə əslən qeyri-mümkündür ki, biz burada əslən adın gətirək. Burada görəcəksiniz. Bəli, mən adın demirəm. Bunlar bəli, Bakəmal meyl burada pişirirlər və millətə burada səyyar halətində bir restoran qurublar, məsələn belə yeyirlər. Oyuq var, balıq var, sosis var, ət var, yer köküdən datdan hər bir şey və bu və heç vəc bizə qəbul deyil. Bunlar da quru bir tədad qəzalardır. Hər nə mənə meylin istəsə burada yəni vardı. Bir dənə gecə marketidir. Bunlar gecə başlayırlar. Saat 6:30-dan sonra başlayırlar gecə saat 12-yəcə. Burada yatdı yoxdur, durdu yoxdur. Burada hər zaman
fəaliyyət var. Yani libasları. Quru qəzalar bəstəbənd ediblər, itedadı. Yarın Türkiye qəzaçılar höküşdülər. Bunlar ne bileyim kişmişdən zatdan böyle bir şeyleri qurudublar. Burada bu halətdə satırlar. Da buranın milli bir qəzasıdır.